Mən balaca bir evdə, zəhmətkeş ailəsində bir yaz günü dünyaya göz açmışam. Anadan olanda yəqin ki 5-10, uzağı 30-40 nəfər sevinib. İndi bəlkə də bir o qədər qeyri-təvazikar səsləndi. Amma deməliyəm ki, anam məni bütövlükdə Azərbaycanımız üçün dünyaya gətirib. Doğma, canım, varlığım qədər sevdiyim Azərbaycanım mənim qibləgahımdır. Bütün şuurlu ömrümü onun inkişafına, tərəqqisinə həsr etmişəm. Gözlərində açılır bu millətin səhəri, sənin adınla bağlı bu xalqın hər zəfəri, qədəmin deyən yerdə... Məğrur-məğrur yerişin, tarixlərə qovuşdu gəlişinlə gedişin, yaşa, ulu öndərim. Süzüldü ürəyindən azadlığın şərbəti, tarixin özü verdi sənə haqqı, izzəti, yaşa ulu öndərim. Dosta fəxarət gəlir, gözü kör olur yadın, Azərbaycan deyəndə səni düşünürük biz. Azadlığı inamı xalqa sən bağışladın. Küləklər neyləyəcək, dünənim, bugünümsən, səninlədir gələcək. Qələm də aciz qalır şair yazdığı sözə, əbədi yaşamağa adın da yetər bizə, yaşa, ulu öndərim. Dəryalara çevirdin quruyan bulaqları, alışdı adın ilə tarixin çıraqları, yaşa, ulu öndərim. Deyəcək, xalq eydər söyləyəcək. Biz azadıq, biz müstəqilik, biz sərbəstdik. Biz heç kəsdən asılı deyilik. Biz özümüz öz taleyimizin sahibiyik. Bilirsiniz, bunun üçün, yalnız bunun üçün aylarla əziyyət çəkmək olar. İllərlə əziyyət çəkmək olar. İllərlə ac qalmaq olar. Məhz bunun üçün. Sən bu çətin zamanda gücümüz, qüvvətimiz. Sən bizim bu dünyada ən böyük sərvətimiz. Millətin imzası. Adın, sanın, hörmətin eldən ellərə keçdi. Söylədiyin hər kəlmə dildən dillərə keçdi. Yaşa, ulu öndərim. Aylar ilə qovuşub ötüşsə də fəsillər, adını şərəf ilə daşıyacaq nəsillər. Yaşa, ulu öndərim. Ən böyük sərvətimiz. Millətin imzası var imzaların içində. Halaldır halal, ülfün məhəbbətimiz. Sən elə bir zirvəsən, küləklər neyləyəcək. Dünənim, bugünümsən, səninlədir gələcək. Sənətdən olanlara sevə-sevə yar oldun. Yaşatdın ürəkləri, sevib bəxtiyar oldun. Yaşa, ulu öndərim. Yaşa, ulu öndərim. Xalq heydər söyləyəcək, heydər xalqın deyəcək. Xalq heydər söyləyəcək. Hər bir insanın canından da onun üçün artıqdır. Mənim üçün bunu bilin. Mən sizə deyirəm, öz həyatımdan, öz canımdan artıq Azərbaycanın müstəqilliyini qorumaq, onu saxlamaq, onu əbədi etmək. Əgər hansı bir namərd gülləsi, hansı bir terrorçi gülləsi məni həyatdan götürərsə, mənim özüm də, mənim evlatlarım da müstəqil Azərbaycanın yaşaması yolunda qurban olmağa hazır. Sən elə bir
bir zirvesem, küləklər neyləyəcək? Dünənim, bugünüm sən, səninlədir gələcək. Nə qədər Azərbaycan... Hər bir insan üçün onun milli mənsubiyyəti onun qürur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan Azərbaycan, Azərbaycan.